Gürcistan'daki seçkilər, yəni ayın 26-sı başlayacaq seçkilər Azərbaycan üçün önəmlidir və ümumiyyətlə bu seçkilərin nəticəsi nəticədə ümumi Cənubi Qafqazdakı proseslərə necə təsir edəcək və ümumiyyətlə həm də bax bu seçkilərin nəticəsinin Azərbaycan və Ermənistan arasındakı sülh müqaviləsinin bağlanmasına, Azərbaycanın bütün şərtlərinin həmin o sülh müqaviləsinə daxil edilməklə bağlanmasına necə bir təsiri var? Bəli, hal-hazırda Gürcüstan müstəqilliyi, suverenliyi uğrunda mübarizə aparır. Gürcüstan vaxtı ilə bir xətli, qərb istiqamətli, nəticə etibarilə Amerika Birləşmiş Ştatlarının növbəti bir ştatı statusunda olan xarici siyasət kursu nəticəsində ciddi şəkildə mövqelərini itirdi, müstəqilliyini, suverenliyini itirdi, ərazilərini itirdi. İndi isə müəyyən bir tarixi prosesdən sonra yanlışını anladı. Doğru siyasət kursu, suveren milli maraqlar kontekstində bir siyasət kursu tutmağa qərar verdi. Bu isə başda Amerika Birləşmiş Ştatları olmaqla qərb mərkəzlərini qane etmir. Ona görə də o qəbul olunan xarici agentlər haqqında qanunun qarşısını almaq üçün, yəni Amerika Birləşmiş Ştatlarının Gürcüstan üzərindəki tam nəzarətini aradan qaldırmaq üçün qəbul olunan o qanun layihəsini əngəlləmək üçün əllərindən gələni etdilər, amma Gürcüstan hökuməti nəticə etibarilə bu qanunu qəbul etdi, indi qüvvədədir və o zaman Gürcüstan prezidenti Salam Zorabeşvili elə elan etmişdi ki, noyabrda keçiriləcək məhz seçkilərdə biz öz revanşımızı əldə eləyəcəyik. Yəni bu seçkilər yaxınlaşır, çoxlu müxtəlif kəşfiyyat məlumatları var Amerika Birləşmiş Ştatlarının çevriliş hazırlayacağından bağlı. Seçkilərdən həmən sonra təxribatlara əl atıb ölkəni çalxalayacağını və s. və ilaxır. Diqqətlə izləyirik və biz Azərbaycan tərəfi arzulayırıq ki, məhz hal-hazır ki, iqtidar və onun tutduğu siyasi kurs Gürcüstanda qalib olsun. Çünki Amerika Birləşmiş Ştatları Ermənistanı tam nəzarətə götürüb, amma Cənubi Qafqazda bir tarazlıq formalaşdırmağa çalışır. Bu tarazlığı pozan, suveren, siyasət kursu aparan bir iqtidar var Gürcüstanda. Həmçinin bax, o iqtidarı da nəticə etibarilə Amerika Birləşmiş Ştatları ram etsə, onun iplərini öz əlinə alsa, nəticə etibarilə elə həm də Ermənistanın maraqlarına uyğun bir proses baş verəcək. Bu proses həm də nəticədə Amerika Birləşmiş Ştatlarının, Fransanın və digər bu istiqamətdə maraqlı qüvvələrin Azərbaycan üzərində təzyiqlərini artıracaq. Məhz Ermənistandakı revanşistlər, həmçinin müəyyən təxribatçı qruplar qərbdən erməni siyasilərini həvəsləndirən o proseslər də bununla əlaqəlidir. Əgər Gürcüstanda, yəni önümüzdəki günlərdə keçiriləcək seçkilərdə hal-hazır ki, iqtidarın siyasi kursu qalib gəlsə, bu həm də nəticə etibarilə bir mənalı şəkildə Azərbaycanın Cənubi Qafqazda, Qafqaz evi kontekstində apardığı siyasi kursun tamamilə qələbəsi olacaq. Elə bax, buna görə də Amerika Birləşmiş Ştatları təxribatlar hazırlayır. Yəqin ki, bizim soydaşlarımız, Gürcüstanda yaşayan soydaşlarımız da bunu anlayırlar. Bu prosesin yalnız və yalnız Gürcüstan üçün əhəmiyyətli olmadığını, həm də nəticədə ana vətən, Azərbaycanın siyasəti üçün, gələcəyi üçün, Zəngəzur dəhlizinin Azərbaycan maraqları kontekstində açılması üçün önəmli olduğunu bilirlər. Ona görə də onlar öz doğru seçimlərini edəcəklər. Və ümumiyyətlə, sorğular göstərir ki, hal-hazır ki, iqtidarda olan partiya mövqeləri güclüdür, onlar qalib gələcəklər. Gürcü xalqı Azərbaycana baxıb, doğruları, gerçəkləri artıb çoxdan anlayıb.